Ramizi kazanmak için her cür tülkülüğü eleyen daha üstündü, yoksa öz sevgisi için her şeyi eləməyə hazır olan mən? Arvadı deyəsən bağışlamışsın. Səni heç vaxt qəbul eləməyəcəm. Qardaşım da bilirəm. Bir gün ərzində, bir saat ərzində neçə dən qızla danışır. Nə var? Nəyə çağırmışsan məni? Nə istəyirsən məndən? Sənə dedim ki, pulubu qəpiyinə kimi sənə ödəyəcəm. Nə istəyirsən? Reyhan keçmiş ərinin qohumuna donur olub. Risk eləyib əməliyyata girib. Uşaq da oğlanın əmisi nəvəsidir. Adı da Nican. Ata Ocağı 9 dekabr saat 22'de Xəzərdə.